Bakı Şərqi rayonunda yaşayan Gönçə Səmədova deyir ki, 43 ildir ki yaşadığı mənzil qəzalıdır. Ev qəzalı olduğu üçün onun ikinci qrup əli qızı kirayədə, oğlu isə məzarlıqda yaşayır. Vətəndaş bildirir ki, 43 ildir ki istifadəsində olan 12 sort torpaq sahəsini keçmiş Delfin MMC, indi isə TViz Art MMC adlanan şirkət tərəfindən mənimsənilib. Onunla qonşuluqda yaşayan vətəndaşlara kompensasiya ödənilsə də, Gönçə Səmədovaya düşən məbləğ ödənilməyib. Şikayətçi bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də, nəticəsi yoxdur. Səmədova Gönçə Hacağa qızı. Xətai rayonu 2944-cü məhəllə ev 131-də yaşayıram. 43 ildir bu ünvanda yaşayıram. Yaşadığım mənzilim qəzalıdır. 30 ildir ki, Xətai İcra Hakimiyyətində güzəşli mənzil növbəsindəyəm. Oğlum məzarlıqda yaşayır, qızım isə kirayədə yaşayır. Mənim qızım Səmədova Natavan, Heydər qızı ikinci qrup əlildir. Hal-hazırda bir oğul övladı ilə kirayədə yaşayır. Problemlərim çox başımdan aşır. Mənim evimin yaxınlığında 43 ildir istifadəmdə olan Delfin MMC 12 sot torpaq sahəmi götürmüşdür. Həmin torpaq sahəsinə aid mənim əmlak komitəsindən, dövlət, daşınmaz dövlət reyestr xidmətindən sənədim, Natarusdan, Xətai İcra Hakimiyyətindən sənədim vardır. Lakin buna reaksiya verən yoxdur. 12 nəfərə pul verib, binadan ev veribdir, məni isə çölə atıb. Mənim ailəm çox ağır durumda yaşayır. Özüm də prezidentlə görüşmüşəm. 2014-cü ildə Ulu Öndərin Ümummilli Liderin doğum günündə Cənab Prezident İlham Əliyevlə və Mehriban xanımla görüşmüşəm. Məktub da vermişəm. Məktubun da altında peçat var, nəzarətdədir. Hal-hazırda da həmin məktubu da notarın sənədlərində keçmiş icra başçısı Razim Məmmədov gizlətmişdir. Prezident aparatında işləyir. O indi də oradan dirijorluq eləyib Xətai İcra Hakimiyyətin idarə edir. Ona görə də mənim heç bir şikayətimə baxılmır.